Prezident İlham Əliyev bölgəyə səfəri çərçivəsində Samux rayonunda olub və Samuxda Heydər Əliyev Fondunun təhsilə dəstək layihəsi çərçivəsində inşa olunan Sərkar Kənd Uşaq Musiqi Məktəbinin yeni binasının açılışında iştirak edib. Hazırda biz həmin binadayıq və məktəbin direktoru Saadət Məmmədbəyova bizə məktəblə bağlı məlumat verəcək. Saadət xanım, əvvəlcə məlumat verəcək zəhmət olmasa, bu məktəbin tikintisinə nə vaxt başlanılıb və məktəb artıq hazırdır və burada hansı siniflər var, neçə nəfər burada təhsil ala biləcək? Xoş gördük sizi. Məktəb 2021-ci ildə inşa olunubdur. Siz dediyiniz kimi Heydər Əliyev Fondunun təhsilə dəstək layihəsi çərçivəsində Sərkar Uşaq Musiqi Məktəbi yeni inşa olmuş binasında möhtərəm prezidentimiz İlham Əliyev iştirak etdi və bu bizim üçün, biz Samuxlular üçün çox qürur verici bir hadisədir. Mən öz adımdan, kollektivimiz adından möhtərəm prezidentimiz İlham Əliyevə və Mehriban xanıma sonsuz təşəkkürümüzü bildiririk. Məktəbdə 34 sinif otağı vardır və bu sinif otaqları bütün musiqi alətləri ilə təmin olunmuşdur. Hər bir musiqi alətindən təmin olunmuşdur. Məktəbimizdə 247 şagird təhsil alır, 8 ixtisas üzrə. İxtisaslar fortepiano, violin, qanun, tar, kamança, xanəndəlik, qarmon və nağara sinifləri. Biz hər il Respublikada keçirilən müsabiqələrdə, onlayn beynəlxalq müsabiqələrdə bizim şagirdlərimiz və kollektivlərimiz uğurla çıxış edərək laureat adını və hətta Qran Pri mükafatına layiq görülmüşlər. Biz bundan sonra da çalışacağıq ki, bu bizə göstərilən etimadı doğruldaq və yeni-yeni uğurlarla məktəbimizin müəllimlərini, şagirdləri, valideynləri sevindirək. Hələ köhnə binanın vaxtında əgər şagirdləriniz belə uğurlar qazanıb varsa, bu təzə binada, daha şəraitli binada yəqin ki, təhsil alanlar uğurları daha böyük olacaq. Bəli, mən onu qeyd etdim ki, bəli, biz daha da biz göstərilən bu etimadı lap yüksək səviyyədə doğrultmağa çalışacaq. Yəni, ona da imkanımız var. Şagirdlərimiz, müəllimlərimiz yüksək səviyyədə çalışırlar. Minnətdaram, çox sağ olun Saadət xanım. Xatırladım ki, bu yeni məktəb binası Heydər Əliyev Fondunun təhsilə dəstək layihəsi çərçivəsində yenidən inşa olunub. Ümumiyyətlə, Heydər Əliyev Fondu təhsilə verdiyi dəstəyi qeyd etmək yerinə düşər. Elə təkcə Samuxda aparılan işlərlə bağlı onu demək olar ki, hazırda Samux şəhərində Heydər Əliyev Fondu tərəfindən 3 saylı körpələr evi uşaq baxçası üçün yeni binanın inşası davam edir. Bundan başqa Heydər Əliyev Fondu Samux rayonunda bugünə dək bir sıra layihələr həyata keçirib. Fond tərəfindən Sərkar kəndində 800 şagirdlik yeni tam orta məktəb və körpələr evi uşaq baxçası inşa edilib. 2020-ci ildə istifadəyə verilib bu məktəb və körpələr evi uşaq baxçası. Eləcə də həmin ildə rayonun Ziyadlı kəndində 523 şagird yerlik orta məktəb binası əsaslı təmir olunub, körpələr evi uşaq baxçası üçün bina inşa edilib.